şey, yayın burada. Yavuda da öyle şey olan. Değerli dostlar. Olmaz ona beğenmeyelim. Hoş gördük hem hamımızı. Ezan danışsan da olur. Salam değerli izleyiciler, herkes hoş gördük. Bugünler biz bir ailede aslında hanım bize defalarca zeng gelmişti, utanmadı, kim çekiş eləməyə. Dediğimiz kimi İslam dininde bu yaxşılıq eləyən şeyler göstərmək olmaz, ama ki gördüğünüz gibi vəziyyət bu yerdədir. Bir ailen iki uşağı bak bu formada, bak bu. Üyətcə, nə xəstəliydi bu azı? Bu iki şəhətdən danışmır. Amma onun için ne ümit var? Bundan onsuz dərimiz. İnşallah, bu bir kəsməz bu azı. Allah dəmək. Yəni, bunun için bir şey eləmək istəyirik. Amma biraz bizim... Birinci köməyimizi Allah'tan istəyirik, dəyərli izləyicilər. Ən birinci növbədə Allah kömək olsun. İkinizdəkin Allah'ın köməkliyindən bizim izleyicilerimiz, yaxşı xeyirli insanlar bu ekranda gördüğünüz kart nömrəsinə yardım edəsiniz ki, yani bu evlatlara ya kömək edə bilək. Bu uşağın həkim deyib ki, yani sağalma ehtimalı belə deyək də 2-3%-dir. Ən azından heç olmasa dərmanlarını nəzərə almırlar. Onu bu uşaq gördüğünüz kimi inkişafdan dayanıb bu formada 2 saniyə bir yerdə dayanmır. Yəni bu nadinstik məsələsi deyil. Uşaqda əqli gerilik var. Yəni. Ona görə də bak, bu formadadır. Uşaq anası, yəni atası işləyir rayonda. Bunlar burada kiraya da ata, anası da gəlib burada rehabilitasiya mərkəzinə aparır. Ona görə də burada kiraya qalırlar. Kim, yəni uşaqları müalicə elətdirir. Ona görə də biz dəyərli izləyicilərimizdən xahiş edirik ki, yardım eləsinlər, kömək eləsinlər. Yəni, kimin nəyə gücü çatırsa da bir manat belə bu ailəyə kömək ola bilər. Yəni, belə hesab edək ki, 100 nəfər, 200 nəfər, 5 nəfər, 1000 nəfər göndərsə, ən azından uşağın dərmanlarının müalicəsində yəni, yardım eləyə bilərik. Ona görə də xeyirxalq insanların hamısını bu köməyə dəvət edirəm ki, yəni bu ekranda gördüyünüz karta yardım eləsinlər, kömək eləsinlər. 14-15 gün bundan qabaq Türkiyədə olan faciəni bir anda gözümüzün qabağına gətirəyəm. Orada olan o binalar, binaların içində olan evlər, əşyalar və o binanın qabağında duran avtomobillər və o binanın sahibləri və o evlərin sahibləri, o malın mülkün sahibləri bir anda yox oldu. Bilmək olmaz bu günləri biz burada ayaq sabah başımıza nə gələcək, hamının başına gələ bilər. Yəni bu Allah Taala burada bizi sınava çəkir ki, ay insanlar, ey insanlar, gəlin haqq yoluna, sədəqə çıxardın, kömək eləyin, yardım eləyin. Bir insana Allah Taala üstün şuur verir, birinə də şuur azlığı verir, yəni məsələn bir xəstəlik verir. İnsanları sınağa çəkir ki, yəni görün bu, hansı ki o imkan verdiyim, axıl verdiyim, elm verdiyim insan ədalətlə o verdiyimə qani olub və ondan artırıb nəsə köməkli eləyəcəyim yoxsa yox mu? Bizə dəfələrlə yəni yüzlərlə hər gün yazılır ki, anam xərçəng xəstəliyidir, atam xərçəng xəstəliyidir, bacım xəstəlidir, belə. Onu da anlayaq ki, biz öz cimizdən, öz büdcəmizdən hamıya yardım eləyə bilmərik. Biz yalnız həm də ki, hər yerdə çəkiliş eləyə bilmərik. Yəni bizim kanalımız yemək kanalıdır. Yəni bunu mən nəyə görə izah edirəm? Burada avtomatik olaraq format dəyişir. Burada artıq bizim də belə deyək, donanışığımızda problem yaranır. Yəni bunu da mən izah edeyim, biləsiniz ki. Biz hər belə deyək, hər gün gedib çəkə bilmərik. Ayda bir dənə video eləyə bilərik belə. Nə bilim mən ay yarımda bir video belə çəkə bilərik, amma hər gün biz belə video çəkə bilmərik. Həm də öz büdcəmizdən hamıya yardım eləyə bilmərik. Biz yalnız belə izləyicilərimizdən bu formada çəkiliş eləyə bilərik. Yardım istəyə bilərik, həm də çəkilişin nəyə görə istəyirik. Özünüz bildiyiniz kimi bu fürsətdən istifadə eləyib o qədər ədalətsiz insanlar var ki, bax, belə şeylərdən istifadə edib insanların haqqına girirlər, puluna girirlər, ona görə də inam təmiz ölüb. Orada yazır ki, biri yazır ki, mənə tez 800 manat göndər, mən
kiraya verə bilmirəm, uşaqlar azından ev. Yəni nəyə görə deyirəm? Bunları üzr istəyirəm danışmaqda belə izah eləməkdə. Çünki o insanı biz yoxlamayınca həqiqətən də o ehtiyacın sahibidir mi, yoxsa yox mu? Biz onu özümüz də göndərə bilməliyik, izləyicilərimizdən istəyə bilərik. Yəni başınızı ağrıtmaq istəmirəm dəyərli izləyicilər. Gördüyünüz kimi fakt sübut gəlmişik, çəkirik, hamısı göz qabağında. Allah hamısına kömək olsun. Allahdan ümid kəsilməz. Allah şifa versin. Allah kömək olsun. Bax, bu uşaq telefon verməsələr dayanmır. Özünü bax, gözünü bax, telefon verməsə özünü çırpır hər yerə. İnansız, yəni nadinc uşaq olar başqa, amma danışmır da elə. Çırpır özünü hər yerə, o tərəfə, bu tərəfə. De, oranı ekranda göstərdiyim kart nömrəsinə kimin nəyə yüzü çatırsa da yardım edin, 1 manat belə kartınızdan göndərsəz, 5 manat belə kartınızdan göndərsəz, 1 manat indiki devirdə yəni... Yəni, ailə çox çətin vəziyyətlərdir, yəni, bugün burada kirayə də yaşayırlar. Hamının köməyi deyə bilər, yəni. Yəni, yox. Işığımızı yandı, ışığımızı yandı ve geçtin axı. Olmaz. Thank you.
Onları tersini serpil edelim. Çok kıraktan apardın mı? Bezişiyiz.
Thank you.
tam yenilik elədik, çörəyi də nazirdik, əti də. O deyə makaronda deşik açırlar, biz də ətdən deşik açdıq. Uşaqlar gəlmədilər. Az qalır. Ha, ha, ha.